Ermenistan dost olmaz. Ermeni Ermenidir, Ermeni Türk'ün düşmanıdır. Özü bunu elan ediyor. Buna göre Ermeniden her şey bundan pisini de gözlemek olar. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi selamlayıram. Efirde ben Şamil Emin sizinleyim. Bugünkü konağım ise keçmiş Emek ve Əhalinin Sosial Müdafiye Naziri Hörmətli Əli Nağıyevdir. Əli müəllim, hoş gördük sizi. Hoş gördük. Teşekkür ederim. Əli müəllim, bu günlerde bilirsiniz ki, herkes için üzücü olan haber yayıldı. Azerbaycan ordusunun 7 hərbçisi şahid oldu ermeni təxribatı nəticəsində. Bu hadiseler herkesi üzdü. Sizin bu hadisə ilə bağlı, ermeni təxribatı ilə bağlı təəssüratlarınız necədir? Zəhmət olmasa bölüşəsiniz, xahiş edirəm. Birinci təəssüratlarım sözsüz ki, yaxşı təəssürat deyil. Şəhidlərimizə Allah rəhmət eləsin. Qəbirləri nurla olsun. Bu ermeni ermenidir. Bunun ayrı adı yoktur. O bizim Azerbaycan'ın atalar misalları, atalar sözleri, bu çok kadından ve ağıldan süzülüp gelen meselelerdir. Deyir, buradan dost ol, çomağını yere koyma. Bu birbaşa Ermeniye ait olan meseledir. Ermeniden dost olmaz. Ermeni Ermenidir, Ermeni Türk'ün düşmanıdır. İlan edilir, özü bunu ilan edilir. Buna göre Ermeniden her şey bundan pisini de gözlemek olar. Bu ancak motivi nətərdir, bunun cürbəcür ola bilər. Bizim bu 3 gün əvvəl ayın 12-sində İstanbul'da 3-4 gün əvvəl deyəcək. İstanbul'da o Türk dövlətləri təşkilatının yaradılması üçün Türk samiti. Bu heç de ermənili yox, çoxlarını narahat elədi. O cümlədən dünyada söz sahibi olan böyük gücləri narahat elədi. Belə də olmalıydı, yəqin bu işi görən kişilər əvvəlcədən bunları nəzərə alıb. Ancaq kimi narahat edir eləsin, burada bir addım da geri qoymaq olmaz. Bu dövlətlərinin, mən hesab edirəm, hamısının bir yerdə və hər birinin ayrı-ayrılıqda ən böyük nailiyyəti bu təşkilatın güclənməsi, ucalmasında olacaq. Bu təşkilatın dünyada böyük söz sahibi olması çox uzaqda deyil. Ona görə bu cür ermənilər hücum elədi, erməninə təxribat yarattı. Belə məsələlərlə bu təşkilata heç bir ziyan dəyməməlidir. 10 ildən sonra mən hesab edirəm ki, bu təşkilat çox nüfuzlu bir təşkilat olacaq. Bilirsən, mən keçən dəfə sənə müsahibəmdə o Dağlıq Qarabağ məsələsinin zəfərlə başa çatması ilə əlaqədar bir söz demişdim ki, baxmayaraq ki 92-ci ildən mən Heydər Əliyevin yanındayım, bu məsələlərin içindəyəm. Mən hətta bir neçə 10 ildən sonra bax bunu nəzərdə tuturum ki, bu təşkilat yaranar, öz lazım olan səviyyəsinə çatar. Onda nəinki Dağlıq Qarabağ, Türk-Kürt məsələsi, nə bilim, o birisi məsələlər, Əndican məsələsi, hamısı bunun içində həllini tapacaq. Mən bizi də bunu nəzərdə tuturdum. Və bu təşkilatın, mən hesab edirəm, quran kişilər, sözsüz ki, bu şeylərin hamısını bilirlər ki, bu təşkilatı quruqlar. Hər birinə ayrı-ayrılıqda böyük təşəkkür, böyük sağ ol onların, nə deyim, bütün millətin böyük kişiləridir bu iki görən kişi. Ona görə də bax bu təşkilatın yaranması da buna rəvac verə bilər. Yəni, həm erməninin birbaşa bu təşkilatdan xoşu gəlməməsi, həm də böyük təşkilatlar, böyük dövlətlər ki, onların hamısının ermənin nə tər dövlət olur. Bax, erməni özü dövlət olmayıb, İngilisin qucağında oturub ondan biraz pay alıb,
İtalyanın kucağında olup Roma'nın. Ondan biraz pay alıp Arap'ın kucağında ondan Türk'ü, her adam Rus'un kucağında ondan biraz, her adam biraz pay ala ala gelip özüne devlet düzeldi. Ermeni'ni de bütün bu tür devletler bugün de idare edirler. Buna hiç kimin şüphesi olmaz. Ermeni de bu idare etmeye çok memnuniyetle gelir. Çünkü onlardan pay gözlüyor. Onların Ermeni'nin ayrı potansiyeli yok. Ona göre bir sebep bu olabilir. Öbürsü sebep Paşinyan çok çetin bir vəziyyətdədir. Daxildə ona müxalif olan qüvvələr güclüdür. Öz deyək ki, güyəki vəziyyətini düzeltmək üçün nəsə o suda boğulan saman çöpünə də əl atır, bax belə bir şey eləyə bilər. Ancaq bunların ən gözəl cavabını mən hesab edirəm, çox sağ olsun Çavuşoğlu gözəl dedi. Bu cür işlər Erməniyə heç nə xeyir gətirməz. Heç nə. 7 nəfər bizim şəhidimiz, biz hamımız heyfsilənirik, onlara rəhmət. Onun əvəzində 3 dəfə artığını qırdılar döyüyor. Ona görə bax, bu təxribatlardan mən hesab edirəm belə narahat olub görülən işdə biraz ləngimiyə yol vermək olmaz. Yol qabağadır, ancaq qabağa və Azərbaycanın çox gözəl gələcəyinə. Bax, bunu görürüm. Əlim, bu təxribatlarda Rusiyanın rolunu nə dərəcədə görürsünüz? Hər kəs Rusiyanın bu təxribatların arxasında olduğunu, onun planı olduğunu söyləyir. Birbaşa bunu mən heç nə deyə bilmərəm. Yəni, mən ümumi şəkildə dedim, o Türk dövlətləri birliyindən çox adamların xoşu gəlmir. Və ondan əvvəldə Azərbaycanın öz müqəddəratını özünün həll eləyə bilməsindən də çox adamların xoşu gəlir. Yəni, bu bir şübhədir. Ancaq şübhə hələ həqiqət demək deyil. Düşürsən. Ona görə sən belə fikirləşirsən, mən də şübhəli qalıram. Ancaq yəqin ki, izlədiniz bu təxribatda dayandırmaq üçün Rusiya Müdafiə Nazirliyinin cəhdindən sonra bu təxribat dayandırıldı. Soyğunun Azərbaycanlı və Ermənistanlı həmkarlarına zəngindən sonra. Ona görə də insanlar düşünür ki, Rusiya istədiyi vaxtı bölgədə təxribat yaradır, istədiyi vaxtı da onu dayandırır. Bilirsən, yenə sənə deyirəm, bu hələ şübhə sözsüz ki var. Amma mən indi Beskov'un da müsahibəsinə qulaq astım. Beskov da Rusiyada çağırış edib ki, o üç tərəfli bəyanatın şərtləri yerinə yetirilməlidir. Bu da var. Ona görə, yəni şübhəni o həqiqət kimin qələmə vermək mən istəmədim. Bugünkü mövcud reallıqda inanmaq olarmı ki, Ermənistan yaxud Rusiya bu bütün o üç tərəfli bəyanatda qeyd olunan şərtlərə əməl edəcək, lazımi qaydada sülh müqaviləsini imzalayacaqlar? Bilirsən, sözsüz ki, bu proses çətin olacaq. Bax, o çətin olmağı göstərən faktorun biri bax budur. Sərhəddəki qarşı durma və onun acı nəticələri. Ancaq erməninin bundan özgə yolu yoxdur və Rusiyada bu məsələdə artıq öz imzasını qoyub ortaya. Mən hesab eləmirəm ki, Rusiya bu məsələdə çox da böyük cığallıq eləyəcək. Ola bilər Azərbaycana daha da öz istəklərini həyata keçirmək üçün nəsə addımlar atsın. Ancaq bu məsələdə geri durmağa yer yox. Ancaq bilirsiniz ki, Rusiya Qarabağda sülhməramların yerləşdiyi ərazidə özünün 10 görkəmli nümayəndəsinə, eyni zamanda Rus əskərinə abidə qoyubdur və orada kilsə inşa olunubdur. Bütün bunlar Rusiyanın Qarabağda daimi qalacağından xəbər vermirmi sizcə? Sözsüz ki, bunlar da müəyyən şübhələrdir. Sözsüz ki, bunlar da müəyyən şübhələrdir, şübhələr yaradır. Amma mən yenə də
öz prezidentimize inanıram. Prezidentimizin qətiyyətinə inanıram və prezidentimizin bəyanatlarından o sən dediyin əmələ gəlmir. Prezidentimiz bu məsələdə çox qətiyyətlidir və bəyanatlarındakı Dağlıq Qarabağ məsələsi bir dəfəlik həll olundu. Azərbaycan öz suverenliyini, Azərbaycan öz sərhəd bütövlüyünü bərpa elədi. Bu bəyanatlardan sən dediyin çıxdı. Amma mən bugün biz şəhid veririk və hesab edirəm ki, bu məsələnin bizim istədiyimiz formada görməyimizə müəyyən qədər zaman lazımdır. Amma əlim, biz bugün 7 şəhid vermişiksə, 10 yaralımız varsa, bugünkü vəziyyət müharibənin bitdiyini söyləməyə imkan verilir? Mən hesab eləmirəm, mən demədim müharibə bitir. Ola bilər ki, növbəti dəfə yenə şəhidlərimiz olacaq, ola bilər. Ola bilər ki, Azərbaycan ordusu daha böyük qətiyyət göstərəcək, ola bilər. Və bunlar da prezidentin bəyanatında var. Bunlar da prezidentin bütün bəyanatlarında var. Yəni, erməni əgər hansısa təxribat eləyirsə, onun 5 qat artıq cavabını alacaq. Azərbaycan addım geri qoymayacaq. Bu, Azərbaycanın axırıncı qərarıdır. Bu qərarı da prezident verir. Yəni, bundan yuxarısı yox. Bu proseslərin nəticəsində inanmaq olarmı ki, Zəngəzur dəhlizi açılacaq? Hökmən. Hökmən açılacaq. Bu məsələdə maraqlı olan bütün tərəflər bununla əlaqədar öz səylərini göstərmir. Türkiyədə, Azərbaycanda, Rusiyada, İran hansısa, ancaq İran da bundan özcə yol olmadığını görəcək. Bu dəqiqə yaranan o Türk təşkilatı, Türk dövlətləri təşkilatı, yenə deyirəm, bu təşkilat 5 ildən sonra bugünkü vəziyyətdə olmayacaq. Çox güclü bir təşkilat olacaq. Buna görə mən hesab edirəm, Avropa İttifaqının bəyanatına bax, bütün əlaqələr yaradılmalıdır, dəhlizlər açıb, kommunikasiyalar açılmalıdır. Yəni, mən belə görürəm. Əlim, bu Türk dövlətləri təşkilatından söz açdınız. Bilirsiniz ki, təşkilatın adı 8-ci zirvə görüşündə İstanbulda dəyişdirildi, bu ad verildi təşkilata. Bu addan daha uyğun Türk Dövlətləri Birliyi olması daha məqbul deyildi mi sizcə? Bilirsən, qabağa qaçmıyor. Qabağa qaçmıyor. Mən bunun biraz da əvvəlini bilirəm. Yəni, Allah rəhmət eləsin, Heydər Əliyevindən Süleyman Dəmrəlin dönəmində bu məsələlər ortada idi. Nazarbayev də bu işlərlə, söhbətlərlə, bunlar hamısı o vaxtın söhbətləridir. İslam Kərimovu da müəyyən qədər onlar artıq yola gətirmişdilər. Bu çox təəssüf edirəm ki, Abdulla Gül müəyyən qədər ziyan verdi buna. O, Əmbicam hadisələrində BMT-də getdi, Özbəkistanın əleyhinə səs verdi. Orada da İslam Kərimov küsdü, gəldi İslam Kərimov yenə bir də Putinin yanına ki Ещё раз Россия доказал свою надёжность. Bu Əndizan hadisələrinin mən 2005-ci ildə Abdulla Gül'lə görüşdə birbaşa bunu onun üzünə dedim. Dedim, düz eləyir İslam Kərimov, qoymalıydı Özbəkistanı uyuşturucu satanlar dağıtsın. Demokrasiya dərsi keçmək istəyirdi Abdulla Gül. Yəni, bu təşkilatın o hüceyrələri, düşeyimləri o vaxt qoyulub. Süleyman Dəmrəl, Heydər Əliyevin istəyi vardı ki, Süleyman Dəmrəl ikinci müddətə prezident qalsın. Mən hesab edirəm, o istəyin bir tərəfi də bu işlə bağlıdır. Çünki nüfuz ayrı şeydir Türk dünyasında. O dövlət başçılarının nüfuzlu şəxsiyyətlər olması elə nəinki Türk dünyasında, lap dünyada. Amma İngiltərədə Churchill var, ona görə elə dünyada da belədir. Türk dünyasında, müsəlman dünyasında bu daha qabarıq görsən. Ona görə bu məsələdə qabağa qaçmaq lazım deyil. Nə qədər dörd dövlətidir, parlament asambleyası, bugünləri 6 dövlət artıq olubdur bu Türk dövlətləri
təşkilatı. İndi bu gələcəyə nə olacaq bunu demək, qabağa qaçmaq lazım. Siz Əndizan hadisələrindən danışdınız Əli müəllim. Abdullah Gül'ün məqsədi nə idi? Niyə istəmirdi bu Türk Dövlətləri Birliyinin yaranmasını? Abdullah Gül istəmirdi demirəm, ancaq Abdullah Gül şəxsiyyət kimi çox zəif şəxsiyyətidir. Erdoğan'ın el buyruğu idi da, yani Erdoğan getdi koydu ora. El gərəz, yani ondan başqa Süleyman Dəmirəli, ben yine deyirəm bu işin içindeyim ben. Heydər Əliyev çok istiyordu ki Süleyman Dəmirəli ikinci müddətə qalsın. Gerek Türk qanunvericiliyində dəyişiklik olardı. Bu olmadı, Sezar geldi. Heç kim bilmədi ki kim geldi, kim getdi. Başlayırsan Süleyman Dəmirəlin prezident olması, bu görsəndi. Turgut Özal'ın prezident olması görsəndi. Erdoğan'ın yani şəxsiyyət ayrı şeydir. Bugün Erdoğan şəxsiyyətini necə dəyərləndirirsiniz Əli müəllim? Türk dünyasının birliği üçün əlindən gələn çabaları göstərir mi? Erdoğan birinci Türkiyənin ucalması üçün hər şey eləyir və çox böyük nailiyyətlər əldə eləyir. İkinci bir tərəfdən də o incəliklər var, hətta o incəlikləri nəzərə alır. Yəni, bilirsiniz, bu dövlətlərin bir yerdə, sözsüz ki, bu dövlətlərin böyük, Türkiyə kimi böyük nəhəng dövlətlər, bu bunların içində sözsüz ki, 80 milyonluq və 20-lərin üzvü. Öbürsü tərəfdən də var, deyək ki, Qırğızistan hansı ki, zəif dövlətdir. Yəni, hətta onu bir üzə verməmək istiqamətində də Erdoğan bu adımları, qardaşları, xıplar, bu cür o incə məqamları da nəzərə alır. Eyni zamanda mən bizim prezidentimizin də oradakı o jestlərini, məsələn, Türkmenistanı çox təqdir elədi, qeyd elədi, Özbəkistanı təqdir elədi. Bunların hamısı o təşkilat üçün çox lazım olan şeylərdir. Yani Qıraqdan bu təşkilatın güclənməsinə, birliyinin baş tutmamasına çalışan qüvvələr çoxdur. Bunun içindəkilərin hamısı bu təşkilatın ucalığına çalışmalı və o ucalıqda hamısı bir yerdə və hər biri ayrı-ayrılıqda özlərinin istədiklərini tapacaqlarına əmin olmalıdırlar. Bundan ötəri, məsələn, bu dövlətlər arasında iki tərəfli əlaqələr olacaq. İki tərəfli əlaqələrdə yaranan hər bir mübahisəni, hər bir o çətin həll olunan nöqtəni bu təşkilatın xeyrinə həll eləmək lazımdır. Yəni, bunların hamısını mən hesab edirəm, Erdoğan görür və Prezidentimiz orada düz və yerində qeyd elədi ki, Türkiyə böyük Türk dünyasının başçısı kimi fəaliyyət. Çox düz, çox düz. Əli müəllim, bilirsiniz ki, bu təşkilatın zirvə görüşündən öncə Türkmenistanın bu təşkilata tam hüquqlu üzv olacağı barədə məlumat yayılmışdı. Ancaq həmin zirvə görüşündə tam hüquqlu üzv olmadı, müşahidəçi statusu verildi Türkmenistana. Türkmenistan niyə tam hüquqlu üzv olmaq istəmir Türk Dövlətləri Təşkilatına? Bilirsən, bugünə qədər Türkmenistan heç müşahidəçi statusunda da deyildi. Kesin parlament asambleyasında da iştirak eləmirdi. Deməli, bu zirvə görüşündə Türkmenistanın müşahidəçi statusu ilə orada iştirak eləməsini mən nailiyyət hesab edirəm. İndi Türkmenistan bir dövlətdə özünün siyasəti var. Onun böyük dövlətlərlə bağlılığını Türkmen başı bilir, Türkmenistanın prezidenti bilir. Bir də indi bizim prezidentlər ola bilər müəyyən qədər. Buna görə mən burada hansısa bir qəti söz deməkdən çəkinirəm və hesab edirəm ki, əgər bugün Türkmenistan müşahidəsi statusu inanırsa, gələn dəfə o təşkilatın tam hüquqsu üzvü olacaq. Siz təşkilatın Avropa İttifaqı səviyyəsində bir birlik olacağına inanırsınız mı? Yox, Avropa İttifaqı səviyyəsində olmağı bunu biraz pafos olar. Çünki Avropa İttifaqı çox iqtisadi cəhətdən güclüdür. Avropa İttifaqına daxil olan dövlətlərin
çoxu NATO'nun üzvüdür. Yani bu, ama her halda SNG'den çok çok güçlü təşkilat olacak. Əlim əlim, bilirsiniz ki, bəzi ekspertlerin sözlərinə görə bu təşkilatın ortak valyutası, ortak ordusu, bəzi ortak cəhətlər olmalıdır. Bu xalqlar türk dilli xalqlar olsa da, türk dövlətləri olsa da, amma hər birinin özünə məxsus özəlliyi var. Bunlar bu ortak ordunun yaranması, ortak valyutanın olması, bəzi ortak cəhətlərin olması mümkün olacaq mı? Bilirsən, mən bu məsələdə yenə deyirəm çox nəinki proqnoz vermək, qabağı yaşmaq. Orada samitdə bu sözlər deyildi. Bu samitdə Erdoğan koydu məsələni ki, bizim iqtisadi dövriyyəmiz 21 milyardır, bu da %3-ünü təşkil edir ümumi dünya üzrə olan dövriyyənin. Bugün bunu qaldırmaq lazımdır %10-a. Bak, bu həqiqətdir, orada qoyuldu bu məsələ. Burada mədəni bağların güclənməsi. Bak, bir dəqiqə qabaq sən dedin, məsələn, hələ Türkmenistanın tam hüquqlu üzvü daxil. Yəni burada qabağa qaçmaq, sən Mən hesab edirəm, heç nə lazım dəyər, xeyir də gətirməz. Ancaq təşkilatın həmin bu zirvə görüşündə 2040-cı ilə kimi planı tərtib olunub. Planda nələr nəzərdə tutulur, ümumilikdə qeyd olunub. Sizcə bu 2040-cı ilə kimi nəzərdə tutulan planları həyata keçirə biləcəklər mi? Mən yenə əvvəl dediyim sözlərə qayıdıram. Bu təşkilatı quran kişilər çox uzağa baxan kişilərdir, çox. Və bir də ona qayıdıram ki, əgər burada nəzərə tutulanlar həyata keçərsə, hamısı bir yerdə bu dövlətlərin və hər biri ayrı-ayrılıqda bu təşkilatın bəhrəsini çox uca şəkildə görəcəklər. Və bu 2040-cı ilə qədər nələri həll eləmək lazımdır, onu da məsələn növbəti samitdə daha dəqiq göstərəcəksin növbəti addımda nələri həll etmək lazımdır. Mən bundan uzağa getmək istəməzdim. Amma Əli müəllim, bilirsiniz ki, Qarabağ müharibəsində bu türk dilli dövlətlərdən Türkiyədən başqa digərləri təmsil olunanlar istənilən səviyyədə dəstək göstərmir. Bu şəkildə bu cür bir təşkilatda birlikdə olmağın anlamı nə olur? Bilirsən, mən yenə qayıdıram, bizim prezidentimiz iki dəfə qeyd elədi ki, həmən samitdə Türkiyədən, sözsüz ki, Türkiyənin rolunu dəfələrlə çox uca bütün Azərbaycan xalqı qeyd eləyir. Ancaq prezidentimiz iki dəfə həmən samitdə qeyd elədi ki, müharibə başlayandan bir gün sonra Türk Dövlətləri Şurasının katibliyi bəyanatdan çıxır. Bu, mənə elə gəlir ki, bu qədər mümkündür ki, bu qədər ediliklər. İndi mən ondan artıq söz deyə bilmərəm. Çox sağ olun, Əli müəllim, təşəkkür edirəm. Salamat ol sən də, can sağ olun. Sağ olun.